İsmail, mən kısaca da olsa bu tikilen aeroport meselelerini toxunmaq istəyirəm. Yan-yana tikilen qonşu aeroportların Azərbaycan iqtisadiyyatının hansı töhfələri ola bilər? Nəzərə alsaq ki, bundan öncə də biz digər regionlarda olan aeroportlardan belə deyim, gəlirlə istifadə etməmişik və mən müqayisə etmək istəmirəm. Hər dəfə Gürcüstanı müqayisə edəndə əməli başlı utanıram, yəni Azərbaycan dövləti adına və artıq Ukrayna da həmin o aviasiya məkanına qoşuldu ki, bunun sayəsində insanlar, əhalisi çox cüzi miqdarda pul ödəməklə Avropa ərazisinə səfər edə biləcəklər. Azərbaycanda amma azalın kosmik rəqəmlərinin fonunda həm də bu yan-yana tikilən və büdcədən maliyyələşən bu aeroportlar məsələsi də var. Mən baxmamışam Zəngilanla Füzulinin Bəli. arasında, Füzulidə tikilib də bir Bəli, bəli. dənəsi, biri də Zəngilanda Zəngilandı, bəli. arasındakı məsafə nə qədər olar təxminən, onu məlumatım. Yəqin ki, o qədər böyük olmaz Yəqin mən ki, biləni. qonşudur. Bir dəqiqə. Siz danışdıqca mən məlumat toplayayım. Bunu mən bu tam bilirsiniz iqtisadi cəhətdən iqtisadi cəhət baxımından mən deyirəm. Ola bilər ki, siyasi baxım olsun. O barədə fikir söyləmək istəmirəm. İqtisadi baxımdan tam səmərəsiz, tam mənasız bir proyektdir. Bəli. Azərbaycanda çox təəssüflər olsun ki, belə proyektlərə həmişə rast gəlirik. Onun bir neçəsinin adını çəkmək istəyirəm. Belə proyektlərdən buyurun, Üzür əyləşin. istəyirəm. Bəli, burada deməli Füzuli Zəngilan arasında məsafə deməli 2 məsafə yazılıb burada avtomobil sürənlər üçün də 104 kilometr və 72 kilometr. Yəni Çox orada gözəl. yolun yəni landşaftından və məsafəsindən asılı olaraq yazıb. Bəli. 104 və 72 kilometr, değil 72, mi? bəli. Ha, demeli çok yaxşı. Onda Füzuli'de olanlar 104 kilometre mesafe için Biz oturacaklar. maksimum götürək. Ha, 104 Bəli. kilometre mesafeni təyyarəyə oturacaklar. Ne var ne var ki 104 kilometre mesafeni keçəcəklər veya Zəngilanda oturanlar oturacaklar təyyarəyə. Mən bilmirəm onun için ne kadar vaxt, 2 dakika, 3 dakika, 5 dakika vaxt lazım gelecek insanlar. Yani bu faciəvi trajediya bunu adlandırma ola Bəli. bilər. Azərbaycanda belə proyektlər çox olubdur. Bu onların davamıdır, elementar formada, iqtisadi baxımdan mən yenə Yani deyirəm. aeroport bunu demək olar buna. Bəli, bəli. Bu onun davamıdır. Misal üçün, Azərbaycanda tikilmiş maşın qayırma zavodları. Bəli. 3 dənə maşın qayırma zavodu var, səhv eləmirəmsə, Naxçıvan, Gəncə, Şamaxı. Bəli. Köhnə modifikasiyalı olan maşınların yığılması ilə məşğul olurlar. Bəli. Azərbaycanda kompüter zavodu vardır. Bunu hamı Kür, bilir. məşhur Kür. Onun bir dənə kompüteri ortalıqda yoxdur. Azərbaycanda velosiped zavodu vardır. Bəli, bağlandı. Görsənmir. Bəli. Azərbaycanda 37 dənə olimpiya mərkəzi vardır. Axırıncı olimpiyada bizim o mərkəzlərdə keçdiyimiz məşqlərin nəticəsində Biabırsa əldə olur. etdiyimiz Bəli. müvəffəqiyyətlər göz qabağındadır. Bəli. Azərbaycanda 47 dənə aqropark salınır. Qiymətlər belə qalxır aqroparkın qabağında. Yəni Azərbaycan o unikal ölkədir, yəni analoq olmayan Bəli. ölkədir ki, belə işlərlə məşğul olur. Dünyanın heç bir ölkəsində belə tədbirlərə, belə proyektlərə rast gəlmək olmaz. Bunun bir adında, pis halda da adını qoymaq olar, pul yuma Bəli. Bu da mənbəyi. belə deyək, milli landramat. Buna böyük milli landramat.